İlham Əliyev Niyamətdin Əhmədova 13 il cəza verib, iş kəsib. Elvin İsayevə 8 il cəza kəsib. Tahir Eydərova 2 il yarım cəza kəsib. Elzamin Salayevə də həmçinin 2 il yarım cəza kəsib. Və bu 4 adını çəkdiyim günahsız insanlar və eləcə də onların timsalında siyasi məhbuslar heç nə eləmir. Yalnız onların o günahı var ki, İlham Əliyev üçün onlar Azərbaycanı sevirlər, Azərbaycan xalqını sevirlər və İlham Əliyevin yalancı siyasətinə qarşıdırlar. Amma İlham Əliyev oğurladığı pulları Azərbaycan xalqına həsr eləmək istəmir və Azərbaycan xalqı ilə onu bölüşmək istəmir və Azərbaycan xalqına hesabat vermək istəmir. İlham Əliyevin oğlu Küçük Heydər Əliyev 11 yaşında Londonda dəyəri 33 milyon yarım funt sterling, yəni 46 milyon dollar dəyərində bir mülkü var. Bu videonu nəyə görə çəkirəm? Əziz Azərbaycanlılar, belə bir sual verəcəm sizə. İlham Əliyevin 11 yaşında olan evladının 33 milyon yarım funt sterling dəyərində Londonda mülkü var. Siz 11 yaşında evladınıza nə ala bilmisiniz? Hansısa bir mülk ala bilmisinizmi? Ya da evladınıza xoşbəxt gələcək qura bilmisinizmi? İnanıram ki, məni izləyənlərin bir çoxu deyəcək ki, xeyr, evladıma heç bir otaqlı belənsinə ev ala bilməmişəm. Evladıma bünləri at ala bilmirəm. Evladıma bünləri meyvə ala bilmirəm. Evladım meyvə özünə həsrətdir. Nəyə? Bunun birbaşa səbəbi İlham Əliyevdir. Çünki adam ölkədə milyonları, milyardları çıxardaraq öz ailəsinin biznesini Londonda genişləndirməkdədir. Ona görə genişləndirməkdədir ki, biz Azərbaycanlılar kimisi qorxusundan, kimisi yaltaqlığından, kimisi isə məhdaqlığından öz sözünü deyə bilmir. Ona görə də nə qədər ki siz susacaqsınız, nə qədər ki haqqınızı tələb eləməyəcəksiniz, o qədər də sizi Əliyevlər bu qədər talan eləyəcəklər. Haqqını istə, meydanlarda ol və bu diktator Əliyevi zibil yeşiklərinə atmağın vaxtı çoxdan gəlib çatıbdır. Əgər biz biraz da yatsaq, həqiqətən də aqibətimiz Xəzər dənizi olacaq. Çünki bizim evladlarımızı məhz İlham Əliyev şəhid elədi, qazi elədi və bu günlərdə həmən o qazilər baxımsız vəziyyətdədir. İlham Əliyev, oğlun necə can verir hal-hazırda, ondan beş bətər olsun, onun qara xəbərini alasan və Azərbaycan xalqı da bu qara xəbəri eşidib, musiqini qoyub tüsün ortalığa oynasın. Çünki sənin kimi qansız, əclav yer üzündə yoxdur. Sən necə ki qaziləri, büyümləri əzirsən, tapdalayırsan, bir gün özün də elə əziləcəksən, tapdalanacaqsan, mütləq buna hazır ol.